Məlum olduğu kimi Avropa Liqasının birinci təsnifat mərhələsində Inter Finlandiyanın Marixan klubu ilə üzə gələcək. Gəlin sizi rəqibimiz olan Marixanla yaxından tanış edək. Belə ki, bu klub Finlandiyanın Åland avtonomiyasında yerləşən Marixan şəhəri təmsil edir. Marixan Åland adalarının ən böyük şəhəridir. Åland adalarında məskunlaşan 28 min adamın 11 mini məhz Marixanda yaşayır. Maraqlıdır ki, şəhər Marixan adını rus çarı 2. Aleksandrın arvadı Mariyanın şərəfinə alıb, məhz bu çar burada dəniz limanının inşasına qərar verib. Qeyd edək ki, hazırda şəhərdə 2 dəniz limanı fəaliyyət göstərir. Daha bir maraqlı fakt ondan ibarətdir ki, Marixanda yaşayan əhalinin 90%-dən çoxu fin dilində yox, məhz İsveç dilində danışır. Ümumiyyətlə, İsveç dili Marixanda rəsmi dil kimi qəbul olunur. Şəhərdə Åland adalarının muzeyi, Åland Dəniz Kollecinin əsas binası və müqəddəs Georginin hissəsi yerləşirlər. Şəhərə gələn turistlərin sayı ildən ilə daha da çoxalır. Turistlərin bura cəlb edən əsasən dəniz və gözəl mənzərələrdir. Marixan klubu 1919-cu ildə yaranıb. Uzun illər bu komanda Finlandiyanın aşağı liqalarında çıxış edirdi və 2-ci divizyonda yuxarı qalxa bilmirdi. Finlandiyanın yüksək divizyonuna komanda 2004-cü ildə yüksəlib. Marixan ölkəsinin elitasında öz yerini tapa bildi və bu illər ərzində turnir cədvəlinin 12-ci pilləsindən aşağı düşmədi. Siinä aikana, mutta nyt kaikki on kunnossa. Adlam. Ötən ildə Marixan çempionatı 4-cü pillədə yekunlaşdırdı və Fair Play qaydalarına görə UEFA Avropa Liqasına vəsiyə qazandı. Qeyd edək ki, Interlə oyun Marixanın UEFA bayrağı altında keçirilən yarışlarda debüt olacaq. Marixan baş məşqçisi 59 yaşlı Finlandiyalı mütəxəssis Pekka Liskidir. O 2003-cü ildən etibarən bu klubun çalışdırıcısı postunda yer alıb. Maraqlıdır ki, baş məşqçisinin oğlu Yani Liski də Marixanın formasını giyinir. Näytti siltä, että nyt on tila ja aika pois IFK:n hyökkääjiltä. Kups puolusti, mutta antoi juuri sen verran tilaa, että Bright pääsi paikaltaan ampumaan. Siitä veto lähtee ylänurkkaan kohti Hilanderin käsien kautta. Marixanın hazırki heyətində Jamaikadan, Yeni Zelandiyadan, Nigeriyadan, Braziliyadan və Kanadadan olan legionerlər var. Onlardan biri olan Dever Ojul bu mövsümdə komandanın və bütövlüklə Finlandiya çempionatının ən sərras futbolçusudur. Bundan başqa biz müqavilə ilə Türkiyənin Bursa Spor Klubuna məxsus olan və Marixanda icarə əsasında çıxış edən yarım müdafiəçi Peter Forsell-i qeyd edə bilərik. Sözü gedən oyunçu hazırda Finlandiya yığmasının da şərəfini qoruyur. 80 minuti vain. Cari mövsümdə Marixan 17 oyunda 7 qələbə əldə edib, 3 dəfə heç-heçə edib və 7 dəfə məğlub olub. Hələ ki, 24 xallı olan komanda turnir cədvəlinin 5-ci pilləsində yararlaşıb. Åland adalarında iki qazet fəaliyyət göstərir. Onlardan biri New Åland nəşridir. Bu qazetin radio versiyasının müxbiri olan Totte Westerlund bizimlə söhbətdə Marixan klubu haqqında məlumat verib və Interlə baş tutacaq oyunlar haqqında danışıb. I think it will be a very interesting game here against Inter Baku because I think the team can be pretty even from
Zənnimcə bizi Inter Bakı klubu ilə çox maraqlı görüşlər gözləyir. Sizin komandanız haqqında elə də çox məlumatım yoxdur. Amma düşünürəm ki, bu maçlar hər iki tərəf üçün çox maraqlı alınacaq. Marin Xəm şəhərində və bütün Aland adalarında bu maçları çox böyük maraqla gözləyirlər. Åland, which is the island that the team comes from, have around only 28,000. Mari xanımın bu il Avrokuboklara çıxması çox böyük ajiotaj yaradıb. Evdə keçirəcəyimiz oyundan stadion dolu olacaq və tribunaları təkcə Mari xanımdan olan azarkeşləri yox, bütün adalarından gələn tamaşaçılar dolduracaqlar. Ona görə ki, bu oyun bizim üçün UEFA bayrağı altında baş tutacaq ilk görüş kimi tarixə yazılacaq. Also gone on throughout this season with injuries on key players such as Simon Nurme, the goalkeeper, and Petteri Forsell, the big midfield star. They are very proud that they have achieved this and Pişqətmanın nəticələrini qənaət bəxş hesab edirəm. Zənnimcə komandamız üçün Inter pis rəqib deyil. Marin xanım bu oyunun hazırlıqlarına artıq start verib. They are very proud to be in Europa League and this is also a long time drive from Düşünürəm ki, hər iki komanda həm Inter, həm də Mari xan qələbə qazanıb növbəti mərhələyə vəsiqə qazanmaq üçün əlindən gələni edəcəklər. Biz mərhələni keçə bilsək, o zaman Finlandiyada Mari xanımın adı daha populyar olacaq. Bunu etmək üçün isə çox çalışmaq lazımdır. The journey up in the series system in Finland and in only 2 years they rose to Veikkausliiga, which is the highest ranking league.